Xalça Müzeyinə ekskursiyaya gəlmişik. İndi sizi ən qədimi və ən maraqlı eksponatlarla tanış edəcəm. Müzeyin birinci mərtəbəsində xüsus xalçalar, qədim qablar, eyni zamanda qəbir daşları sərgilənir. Qut şəkilli bu daş əslində qəbir daşıdır və üzərindəki xəncər, qayçı təsvirlərindən onun kişi qəbrinə aid olduğu bildirilir. Burada xalçadan əvvəl istifadə olunan həsri görə bilərsiniz və eyni zamanda həsir dəzgahını görə bilərsiniz ki, hansı ki bu həsir ağac liflərindən və ağac köklərindən hazırlanırdı. Xalça muzeyində sözün əsl mənasında uçan xalça ilə də rastlaşacaqsınız. Daha dəqiq desək, 20-ci əsrin əvvəllərinə aid Qarabağ incisi olan şəddə xalçasının burada 3 növü sərgilənir. Sadə, damalı və sujetli xalça. Ən maraqlısı təbii ki, bu damalı xalçadır. Onun çox maraqlı bir tarixi var. O vaxt qızlar Novruz bayramında bu damalı xalçanın üstündə əyləşərək arzu tutarmışlar və ümid edirmişlər ki, onların tutduqları arzu reallaşacaq. Necə ki, arzu tutandan sonra bu xalçanı bayra qoyarmışlar, hansı ki, ulduzlarla onun xalçanın kontakta girməsini gözləmişlər ki, hansı ki, bu xalça bu vasitə ilə onların arzularını reallaşacaq. Qədim insanlar üçün at və dəvə minik vasitəsi kimi çox önəmli idi və ona görə elə bu heyvanların da belə deyək, qeydinə qalırdılar. Gördüyünüz bu çul həmin heyvanları soyuqdan qorumaq üçün istifadə olunurdu. Məfrəş isə insanlar bir yerdən başqa yerə gedərkən öz əşyalarını bax bu məfrəşin içinə yığaraq daşıyırdılar. I'm from Vancouver, Canada. Ben well, the Kanada'dan museum is very inviting from the outside. The architecture is quite amazing. And also the collection is a... Mən xanımımın xalça kolleksiyası üçün Türk və İran xalçalarına baxıram. Burada diqqət cəlb edən müxtəlif xalça kolleksiyaları var. Muzeyin ikinci mərtəbəsində Lətif Kərimovun büstü var, hansı ki o dünyada ilk dəfə olaraq 1967-ci ildə Azərbaycanda Xalça Muzeyini təsis etdi və elə onun yanında isə Lətif Kərimova məxsus eskiz nəticəsində Azərbaycan xalçaçılıq məntəqələrini özündə əks etdirən xalça sərgilənir. Əsrin sonlarına məxsus olan bu xalça Şamaxı xalçasıdır və ipək xalçadır. Hansı ki muzeydə ən qədimi xalçalar siyahısındadır. Bu xalça xarici hərarçıdan əldə olunub. Ən maraqlısı isə bundan ibarətdir ki, bəzi xarici muzeylərdə fraqment olaraq sərgiləndiyi halda bizim muzeydə bütöv şəkildə sərgilənir. Bu
Demək 17-ci əsrə aid olan Qarabağın məşhur Xətai əjdahalı xalçası bu il Azərbaycan Xalça Muzeyinə Heydər Əliyev Fondu tərəfindən hədiyyə verilib. Əjdahalı xalçası vaxtilə Azərbaycanın əzəli və əbədi torpağı olan Qarabağda toxunurdu və böyük ipək yolu vasitəsilə xarici ölkələrə daşınırdı. Bu xalçalar öz gözəlliyindən, ornamentlərin zənginliyindən hər zaman seyircilərin, ziyarətçilərin böyük diqqətinə səbəb olur. Həmçinin bu xalça hazırda dünyanın demək olar ki, bütün nüfuzlu məşhur muzeylərində var. Eyni zamanda bu xalça bütün xarici aksionlarda ən baha qiymətə satılan xalça növü kimi belə deyək, səciyyələnə bilər. Xalça muzeyi olaraq biz hazırda təkcə bir ekspozisiya sərgi salonu funksiyasını daşımırıq. Burada eyni zamanda elmi tədqiqat vurğuladığımız kimi müxtəlif ustad dərslər, təlimlər keçirilir. Hər həftə, hər ayın son şənbə günü bizdə ailə günləri keçirilir, açıq qapı günləri keçirilir və burada həm Azərbaycanın bölgələrindən, həm Bakı şəhərindən məktəblilər, kiçik yaşlı uşaqlar böyük maraqla bizim bu ustad dərslərinə qatılırlar. Azərbaycan Xalça Muzeyində 10 mindən çox eksponat nümayiş olunur. Bizim muzeyimiz 2017-ci ilin yekunlarına görə respublika üzrə belə deyək, rekord bir göstəriciyə sahib olmuşdu. 80 mindən çox ziyarətçi bizim Xalça Muzeyimizi ziyarət etmişdi. Deməli, bu gördüyünüz xalça Pirəbədil xalçasıdır. Pirəbədil xalçası Quba qrupuna məxsus xalçadır və bu xalça 20-ci əsrin əvvəllərinə məxsusdur. Pirəbədil Qubanın kənd adlarından biri olmuşdur və xalçanın mərkəz hissəsində siz buynuz təsviri görürsünüz. Divarda da eyni zamanda bu elementin təsvirini görə bilərsiniz. Buynuz Azərbaycanda gücü, qüvvəti bildirirdi və xalçanın sağ və sol kənarlarında isə açılmış qayçılar təsvir olunmuşdur. Bu qayçıların isə qoruyucu mənası var idi. Üçüncü mərtəbədə Sovet dövrünü özündə əks etdirən və müasir üslublu xalçalar sərgilənir. Hansı ki, birinci, ikinci mərtəbədə olduğu kimi elə bu mərtəbədə də bütün xalçalar əl işləridir, əllə toxunub. Xalçaçı rəssam Eldar Mikayılzadənin Səttarın Arzusu adlı bu eskizi əsasında belə bir xalça toxunub ərsəyə gəlib. Hansı ki, Eldar Mikayılzadənin müəllimi olub Səttar Bəhluzadə və xalçanın yuxarı hissəsində görürsüz Səttar Bəhluzadənin gözləri təsviri olunub. Aşağı hissəsində onun rəsm əsərləri, ortasında ana təsviri, lap sonda isə Eldar Mikayılzadə özünü kölgə kimi təsvir edib. Xalça müzeyinə etdiyimiz kiçik ekskursiyadan belə anladıq ki, xalça evdə istifadə etdiyimiz tək əşya deyil, o həm də belə desək danışan bir incidir. Onun dilini anlamaq üçün də incə sənətin sirlərini bilmək lazımdır.